Salyanda İdar Aliyev mərkəzində gənclərlə görüş keçirilib. Yeni Azərbaycan Partiyası Salyan Rayon Təşkilatı Rayon Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə keçirilən görüşdə ölkədə gənclərə qayğı və onların hər tərəfli inkişafı üçün yaradılan şəraitdən söhbət açılıb. Bu istiqamətdə reallaşan layihələr konkret faktlarla diqqətə çatdırılıb. Rayon prokuroru Firdovsi Nemətli çıxış edərək Prezident İlham Əliyevin elan etdiyi insan kapitalına yönəlik siyasətinin nəticəsi olaraq indi Azərbaycan gəncliyinin səsinin dünyanın nüfuzlu ali təhsil ocaqlarından, beynəlxalq idman arenalarından gəldiyini söyləyib. Qeyd edib ki, bununla yanaşı gənclər arasında bəzən zərərli vərdişlərə də təsadüf edilir. Məhz bu səbəbdən cinayətkarlığa, narkomaniyaya və digər zərərli vərdişlərə qarşı mübarizədə profilaktik tədbirlərə geniş yer verilməli, gənclərin asudə vaxtları daha səmərəli təşkil olunmalıdır. Erkən nigahların qarşısının alınması üçün maarifləndirici tədbirlərin gücləndirilməsinin vacibliyi də tədbirdə xüsusi vurğulanıb. Görüşdə gəncləri maraqlandıran suallar cavablandırılıb.